6. dereli. İbrahim Çolak 1. Alex Dipko 2. Tomo Masa Hasegawa. Algalar. Japonya 10 satrafçı, Japonya İdman Jimnastikasında xeyli yol gedib, yəni bir çox dünya və olimpiya çempionları yetişdirir. Güclü məktəbi var. Yulia İnşina'nın nəticəsi 12.13 olur. Elə də yüksək deyil. Və hələlik səhifət növrəsi 6-cıdır Yulia İnşina. Tomasa Nasigawa bitirdi. Qüsursuz yerinə yetirdi. Çıxışını. Yerə inməsi, hərəkətlərin tam dəqiq yerinə yetirilməsi qüsursuz olur. Öz məktəbinin necə güclü olduğunu bir daha göstərir. Bir qədər sonra qiymətini də biləcəyik Nasigawanın artıq.